Bağışlayan və mehriban Allahın adıyla. İmam Rıza əleyhissalam buyurub. Bir gün Hazreti Muhammed sallallahu aleyhi ve alihi ve sellem sahabelerinden bir kişini soruşdu. Filan kəs hardadır? Dediler. Bir müddətdir ki çaresiz olubdur və qanadı sınmış quş kimi dolanır. Yaşayışı çətinliklə keçir. Hazreti Muhammed sallallahu aleyhi ve alihi ve sellem qalxdı və onu görmək üçün onun evinə getdi. Xəstə və giriftar kişi həqiqətdə əziyyət içində idi. Hazreti Muhammed sallallahu aleyhi ve alihi ve sellem bildi ki onun əziyyətə və sıxıntıya düşməsi adi bir iş deyildir. Ona görə ondan soruşdu. Öz haqqında nifrin edibsən? Xəstə kişi biraz fikirləşib dedi. Bəli, elədir. Mən dua məqamında demişdim, ilahi, əgər qərardır ki, ahirətdə bulaşdığım günahlarıma görə məni cəzalandırasan, səndən istəyirəm ki, məni cəzalandırmağı tezləşdirəsən və onu bu dünyada qərar verəsən. Hazreti Muhammed sallallahu aleyhi və alihi və səlləm buyurdu, ey kişi, nə üçün öz haqqında belə bir dua etmisən? Məgər nə olardı ki, Allahdan həm dünyanın səadətini və həm də ahirətin səadətini istəyərdin və öz duanda bu ayəni oxuyardın. Rəbbəna, atina fid dünya həsənə və fil ahirəti həsənə və qina əzabənna. İlahi, dünyada bizə yaxşılıq və ahirətdə bizə yaxşılıq ver. Və bizi odun əzabından saxla. Giriftar kişi duanı oxudu və sağlam oldu və kamil salamatçılıq ilə evdən gələnlərlə birlikdə evdən çölə çıxdı.